xanamız başqa vəziyyətə getdi. Çoxsa sağ ol deyib sənətə getdi. Aydınım yuxarım rəhmətə getdi. Nə qədər sözlərim var ağımda qaldı. Nə qədər sözlərim var ağımda qaldı. Cavan cavan çox yaşadıq həmçə də Ercan ziyərin adını deyər can ziyər. Rəşad cəmi qalmışıq 3-4 nəfər. Bir iki boş oturacağım da qaldı. Bir iki boş oturacağım da qaldı.